Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. İkinci dəfə yandıqdan sonra bağlanan Evrahom bazarının satıcıları yenidən aksiya keçirdilər. Evrahom bazarının mağaza sahipleri ilk yangından sonra istintaqın yekunlaşmamasına baxmayaraq təmir işləri apararaq obyekt sahibinin icarədarları aldatdığını və mağazalara mal gətirməyə sövq etdiyini bildiriblər. Belə ki, dəymiş zərəri ödəmədən sahibkarların bir qismini aldadaraq, bir qismində təhdidlə barışıq müqaviləsi yazmağa məcbur edilib. Digər çox zərər dəymiş sahibkarlar isə hələ də razılaşmayıb. Sahibkarlar isə öz növbəsində bazarın işləməyəcəyi təqdirdə onlara dəymiş zərərin ödənilməsini tələb ediblər. Palmali Şirkətlər Qrupunun qurucusu və sahibi Mübariz Mənsimovun FETÖ ilə heç bir əlaqəsinin olmadığı təsdiq olundu. 17 mart tarixindən bugünə qədər Mübariz Mənsimovun vəkilləri tərəfindən heç bir açıqlama verilməyib. Bu məsələ ilə bağlı danışan jurnalist Fuad Abbasov, Palmali Şirkətlər Qrupunun qurucusu və sahibi Mübariz Mənsimovun FETÖ ilə heç bir əlaqəsinin olmadığını təsdiq olunduğunu bildirdi. Belə ki, Baş Prokurorluq Mübariz Mənsimovun günahını sübut edəcək heç bir dəlil tapmayıb. Bununla əlaqədar olaraq iş məhkəməyə göndərilib. Mübariz Mənsimovun işi ilə bağlı sənədlər bugün yazılaraq İstanbul 27-ci Ağır Cəza Məhkəməsinə göndərildi. Bu barədə Palmali Qrupun mətbuatla əlaqələr şöbəsinin rəhbəri Fidan Quliyeva məlumat verib. İddianamə aktı hələ ki məhkəmənin dəyərləndirilməsi mərhələsindədir. Buna görə vəkillərlə bölüşülmür. İlk növbədə məhkəmənin iddianaməni nəzərdən keçirəcəyi gözlənilir deyə Fidan Quliyeva bildirib. Məhkəmə prosesinin nə zaman keçiriləcəyi isə dəqiq bilinmir. Qeyd edək ki, artıq 90 gündən çoxdur ki, Mübariz Mənsimov Silivri həbsxanasındadır. Azərbaycanın sabiq Səhiyyə Naziri Əli İnsanov koronavirusla bağlı açıqlama verdi. Maskanın taxılmasına görə tətbiq edilən cərməni gülünc adlandırdı. Azərbaycanın sabiq Səhiyyə Naziri Əli İnsanov koronavirusla bağlı açıqlama verdi. Belə ki, koronavirusun yeni olmadığını və 40-a yaxın növ olduğunu söyləyən sabiq Səhiyyə Naziri, xəstəliyin ilk dəfə 1965-ci ildə respirator xəstəliyi keçirmiş insanda aşkarlandığını, bu xəstəliyin insanların çoxunda olduğunu, aparılan testlərin insanların 80%-ində antitelləri aşkar etdiyini bildirdi. Daha sonra virusun təhlükəli olduğunu söyləyən Əli İnsanov ancaq geniş vüsat ala bilmədiyini, yalnız insanların da bundan arxayınlaşmamalı olduğunu qeyd etdi. Ölkədə koronavirusla bağlı tədbirlərin görülməsinə də münasibət bildirən sabiq Səhiyyə Naziri, həyata keçirilən tədbirlərin insanlara sərbəstlik verməli olduğunu da qeyd etdi. Maskanın taxılmamasına görə tətbiq edilən cərməni gülünc adlandıran Əli İnsanov bu qanunun insanların hüquqlarını pozduğunu bildirdi. Sonda isə bu işin başında həkimlərin durmalı olduğunu, Nazirlər Kabinetinin isə köməkçi rolunu oynamalı olduğunu vurğuladı. Müsəlman Birliyi Hərəkatının həbsdə olan sədri Talib Bağırzadə Milli Şuranın Koordinasiya Mərkəzinin üzvlüyündən istefa verdi. Talib Bağırzadənin bəyanatında bu fikirlər yer aldı. Bildirmək istəyirəm ki, cinsazlıqlar dinimizdə bir mənalı olaraq qəbul edilmir və İslam dəyərlərinə tamamilə ziddir. Lakin iclasdan yayılmış görüntülərdən sonra Milli Şuranın üzvləri, başda Cəmil Əsənli və Əli Kərimli olmaqla cinsazlıqların müdafiəsinə qalxmış, onlarla həmrəylik nümayiş etdirərək müsəlman xalqımızın dini inancını təhqir etmişdi. Yaranmış durumdan qaynaqlanaraq din məhbuslarının müdafiəçiləri, İslam dini və mənəvi dəyərlərimizin təbliğatçıları, hörmətli ziyalımız Eldəniz Quliyev, din xadimlərimiz Rövşən Əhmədli, Hacı İlqar İbrahimoğlu və Məşədi Natiq Kərimov haqlı olaraq etiraz səsini ucaltmış və qurumda olanlar oradan istefa vermişlər. Mən Milli Şura üzvü olaraq bir daha bildirmək istəyirəm ki, dırnaqarası cinsazlıqlar dinimizdə bir mənalı olaraq qəbul edilmir və onların müdafiəsi birbaşa dinimizə və mənəvi dəyərlərimizə həqarətdir. Milli Şura üzvlərinin belə şəxsləri müdafiəsi şəxsim və Müsəlman Birliyi Hərəkatı tərəfindən qəbul edilməzdir. Mən də yaranmış rüsvayçı vəziyyəti bağışlanması hesab edərək Milli Şuranı tərk etdiyimi bəyan edirəm, deyə Talib Bağırzadə bildirib. Koronavirus pandemiyası dövründə Azərbaycan Respublikasında uçuşların və hava nəqliyyatı ilə sərnişin daşımalarının təşkili üzrə müvəqqəti qaydalar təsdiq edildi.
Qərarı isə Başnazir Əli Əsadov imzaladı. Qaydalar Azərbaycan Respublikasının beynəlxalq hava limanları əməkdaşlarının və sərnişinlərin sağlamlığının qorunması məqsədi ilə hazırda koronavirus infeksiyasına dair aparılan elmi araşdırma faktlarına Beynəlxalq Hava Nəqliyyatı Assosiasiyasının, Avropa Aviasiya Təhlükəsizliyi Agentliyinin və Ümumdünya Səhiyyə Təşkilatının təcrübə və tövsiyələrinə, o cümlədən xarici beynəlxalq aeroportların və aviaşirkətlərin təcrübəsinə əsaslanaraq tərtib olunmuşdu. Belə ki, uçuşdan əvvəl 48 saat ərzində COVID-19 testindən keçən və nəticəsi negativ olan sərnişinlər bu barədə arayışı təqdim etməklə uçuşa buraxılır. Belə müayinə xərcləri sərnişinlərin özləri tərəfindən ödənilir. Ölkə daxili uçuşlarda Azərbaycan Respublikasının vətəndaşları üçün bu müayinələr isə ödənişsiz əsaslarla aparılır. Müntəzəm beynəlxalq uçuşların bərpası, ölkələrin havalimanlarının və aviadaşıyıcıların müəyyən etdiyi qaydalar və ümumi sanitar-epidemioloji vəziyyət nəzərə alınaraq iki tərəfli əsasda müqabil tərəflə əldə olunacaq razılaşma əsasında həyata keçirilir. Havalimanı ərazisində və uçuş zamanı tibbi maskalardan istifadə məcburidir. Tibbi maskaların xüsusi tələb və zərurət olmadan çıxarılması yol verilmir. Sərnişinlər uçuşdan ən azı 4 saat əvvəl aerovağzal kompleksinə gəlməlidirlər. Aviaşirkətlərin bütün reyslərində əl yükünün daşınmasına icazə verilmir. Aviaşirkətlərin qaydalarına əsasən müəyyən edilən yalnız şəxsi istifadə əşyalarının daşınması mümkündür. Əhali sıxlığının qarşısının alınması məqsədi ilə qarşılayan və yola salan şəxslərin terminala girişi isə qadağandır. Sərnişinlər Azərbaycan Respublikasının havalimanlarında tətbiq edilən xüsusi qayda, prosedur, məhdudiyyət və göstərişlər barədə uçuşu icra edən aviadaşıyıcı tərəfindən əvvəlcədən xəbərdar edilməlidir. Bu qaydaların tələblərini pozan şəxslər barəsində qanunvericiliyin tələblərinə uyğun olaraq məsuliyyətə cəlb ediləcəyi barədə məlumat verilir. Bu ay Naxçıvana baş tutacaq 6 reys üçün biletlər bir günə satıldı. Bu isə bilet ala bilməyən çoxsaylı sərnişinlərin narazılığına səbəb oldu. İyunun 18-də Bakı-Naxçıvan istiqamətində ilk uçuşlar həyata keçiriləcək. Bilet satışının uçuşa 72 saat qalmış bağlanacağı bildirilsə də, sərnişinlər artıq bu ay baş tutacaq 6 reys üçün biletlərin satıldığını bildirib. Bu isə bilet ala bilməyən çoxsaylı sərnişinlərin narazılığına səbəb olub. Hətta iyul ayı üçün uçuşların nəzərdə tutulmadığını da iddia ediblər. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqələr üzrə köməkçisi Paşa Kəsəmənski məsələ ilə bağlı açıqlamasında qayda və tələblərə uyğun olunaraq uçuşların davamlı sürətdə həyata keçiriləcəyini bildirib. Bu ay Bakı-Naxçıvan istiqamətində 6 reysin baş tutması planlaşdırılıb və hər reysə görə 100 bilet satılır. Saytda qiymət görünmürsə, bu o deməkdir ki, artıq biletlər satılıb. İnsanlar bu halı sistemin donması kimi qəbul edib. Ancaq biletlər bitdiyi üçün boş xana görünür. İyul ayında da həftədə 2 dəfə olmaqla uçuşlar həyata keçiriləcək. Uçuşlar mərhələ-mərhələ baş tutacaq. Aviaşirkət sözçüsü reyslərin sayının az olmasının səbəbini azalın texniki imkanları ilə bağlı olmadığını, əksinə texniki imkanların daha çox insanın daşınması üçün uyğun olduğunu, ancaq qərara əsasən sərnişinlərin hər birinin laboratoriyada test verməli olduğunu və texniki imkan nəyə uyğundursa o qədər sərnişinin daşınmasına qərar verildiyini bildirdi. Qeyd edək ki, bileti olan sərnişinlər uçuşdan öncə test verib cavabını almalıdır. Testin cavabı isə elektron biletdə qeyd olunacaq. Həmçinin Naxçıvandan gələn sərnişinlər havalimanında tibbi müayinədən keçirildikdən sonra ev karantininə göndəriləcək. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.